Nizami bəy, bir neçə gündür ki, şəhid ailələri aksiya keçirir şəhərin müxtəlif yerlərində və onlar üçün ayrılmış 11 manatı tələb edirlər. Sözsüz ki, bir qrup şəhid ailəsi. Sizcə səbəb nədir ki, bu problemi həllini tapmır hələ də? Səbəb çox asandır, amma bəllidir ki, Azərbaycanda rüşvət uğruqla korrupsiya var, yəni bu sir deyil. Həm beynəlxalq təşkilatların hesabatlarında, həm də ki, yəni ki, nə qədər desələr də, nə qədər təbliğ eləsələr də, hər bir Azərbaycan vətəndaşı bilir ki, Azərbaycanda korrupsiya və rüşvət uğruq ən pik nöqtəsinə çatıbdır. Bu şəhid ailələrinə də verilən müavinətlərin əsasını bu təşkil edir ki, o pullar müəyyən qisim insanlar tərəfindən, yəni onlara əgər insan demək olarsa, götürülübdür müəyyən adlar. Yəni, tutaq ki, məndə olan bir informasiyaya görə bir nəfərin güya atasına veriblər həmən müavinəti, həmən atası 83-cü ildə dünyasını dəyişdi. Yəni, belə bir korrupsiya halları var ölkədə. Yəni, bunun kökündə siz korrupsiyadır. Yəni, hətta ölkəni talamaqlarına baxmayaraq, müharibədə halak olmuş insanların da, yəni onların ailələrinə çatacaq müavinətlərini bunlar belə yüngül formasında desək, arxasına keçirir. Təbii ki, bu tərbiyəsizlikdir, yəni ən böyük tərbiyəsizlik yaşanır. Çox təəssüflər olsun ki, belə hallar Azərbaycanda mövcuddur və bu Azərbaycana baş ucalığı gətirir. Gündəmdə olan digər mövzu isə Qarabağ Komitəsinin təşkil etmək istədiyi mitingdir və bu mitingə Bakışəhər İcra Hakimiyyəti icazə vermədi. Sizcə səbəb nə oldu ki, icazə verilmədi və bu qərar nə dərəcədə haqlıdır? Bilirsinizmi, hər bir demokratik prinsiplərin kökündə sərbəst və azad şəkildə toplaşma hüququ durur. Çox təəssüf olsun ki, Azərbaycanda 25 ildən artıqdır ki, bu prinsiplər riayət olunmur. Və hər bir Azərbaycan vətəndaşı anlayır ki, yəni ki, indiki hakimiyyət hər bir insanların ya bu Qarabağ mövzusundan bağlı olsun, ya bu seçkilərlə bağlı olsun, ya ta ki, hər hansı bir haqsızlıqla bağlı olsun. Müəyyən bir toplantısını qorxu hissi ilə yanaşır və belə bir toplantılarını keçirməyini istəmir. Yəni, hakimiyyət nümayəndələri də birinci Qarabağ mitinginin belə möhtəşəm alınmasını gözləmirdilər və insanların ora axını onu göstərdi ki, bütün Azərbaycan vətəndaş üçün ən ağrılı olan bir problem, Qarabağ probleminin həll olunmasını Azərbaycan xalqı istəyir və növbəti miting baş tutarsa ondan daha çox insanlar toplaşacaqdır və bu da təbii ki, Azərbaycan hakimiyyətinin xoşuna gəlmir və hər bir yenə də deyirəm toplandığını onlar özləri üçün, öz hakimiyyətləri üçün bir təzyiq forması hesab edirlər və belə toplantıların keçirilməsini istəmirlər. Qarabağ mövzusunə qaldıysa, Qarabağ mövzusu 25 ildə dondurulubdur mövzu. Müəyyən görüşlər keçirilir və hamıya bəllidir ki, bu görüşlər sadəcə olaraq bir görüş xarakteri bir görüşlərdir. Yəni, köklü sürətdə problem həll olunması deyil. Bu miting ətrafında yalnız söhbətlər daha çox müzakirə oldu. Məsələn, belə deyək, siz də özünüz də mitingə dəstək verən insanlardansınız, amma ana müxalifət olan AXCP, Müsavat, yəni ümumiyyətlə Milli Şura bu mitingə rəhbərlik səviyyəsində dəstək versə də iştirak etmədi. Necə düşünürsünüz? Yəni, əslində, belə deyək, Azərbaycan vətəndaşları indi əsl müxalifəti kimi hesab etsin? Yəni, bu AXCP, Milli Şura, ümumiyyətlə Müsavat partiyasını, yoxsa bu Qarabağ Komitəsində təmsil olunan partiyalar? Bilirsiniz, mən dəfələrlə bildirmişəm ki, Azərbaycan müxalifəti, Azərbaycan tutaq ki, müxalif partiyaların sıralarında çox azdır. Əsasən, indiki hakimiyyətə qarşı ən böyük müxalifət mövqeyində dayanan Azərbaycan xalqı. Sadəcə Azərbaycan xalqının, belə desək, ana, yata fərq eləmir, müxalifət adlandırılmış qurumlar var ki, onlara inanmırlar. Çünki onların rəhbərləri indiki Azərbaycan hakimiyyəti kimi 25 ildə dəyişmirlər. Və insan da 25 ildə bir adamın nə qədər görmək olar? Yəni, insan gözü yorulubdur və ən böyük də inamsızlıq var insanların. İstəyir iqtidar olsun, istəyir müxalifət rəhbəri olsun. Ən azından bu rəhbərliklərə Azərbaycan xalqının inamı yoxdur. Düşünürəm ki, dəyişiklik olmalıdır. Söhbət konkret Əli Kərimli, Arif Acılı. Fərq eləmir bu Əli Kərimlidir, Arif Acılıdır. Yox, dəyişilmir deyirdiniz. Təbii ki, dəyişilmir. Da indi mən o dəfə belə bir söz işlətmişdim ki, Elçi bəydən sonra, rəhmətli Elçi bəydən sonra onun çox tələbələri qaldı. Amma çox təəssüf olur ki, həmən tələbələrin tələbələri yoxdur. Və bunlar istəmirlər ki, öz müxalifət kreslosunu başqalarına versinlər və bunu özləri üçün əbədi iş yeri kimi nəzərə alırlar və əbədi iş yeri kimi onu görürlər özləri üçün. Bu təəssüf edici haldır. Səbəb də bundan ibarətdir.